Bakı-Sumqayıt qayıt avtomobil yolunda iki yük maşınının iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Qəza Baş Dövlət Yol Polis İdarəsinin Yol Patrul Xidməti Alayının 1-ci tağımının nəzarətində olan stasionar posta, saray postu kimi tanınan ərazidə qeydə alınıb. Belə ki, Sumqayıt istiqamətində hərəkətdə olan MAZ markalı yük avtomobili ötmə əməliyyatını həyata keçirərkən Abşeron rayon icra hakimiyyətinə məxsus məişət tullantıları daşıyan yük maşınını yoldan çıxarıb. Nəticədə məişət tullantıları daşıyan maşın Saray qəsəbəsi istiqamətində hərəkətdə olarkən beton ara kəsməyə çırpılıb. Zərbənin gücündən yük maşını aşıb. Hadisə zamanı xoşbəxtlikdən xəsarət alan olmayıb. Lakin hər iki nəqliyyat vasitəsinə ciddi ziyan dəyib. Əraziyə Dövlət Yol Polisi Xidmətinin əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır.